Nə vaxtsa 8-ə kimdə buraxmamısınız da içəri? Niyə şərait yaratmısınız? Yoxsa 8-ə kimdə buraxmamısınız içəri? Nə vaxtsa almalıq biz onu? Qanunu deyirəm niyə pozursunuz? Mən sizə soruşuram. Mən mane olmam. Mən qanunu niyə pozursunuz? Mən hamısını televiziyanın çəkilişi ilə eləmişəm. Hamısını. Deyirəm qanunu niyə pozursunuz? Yox, 8-ə kimi içəri buraxmamısınız. 8-dən sonra düzsüz saymaq olmaz. Belə şey var. Qardaş, gəl qeydiyyatdan. Yox, içəridə 8-in yarısından dedik. Gəl. Gəl. Saymaq qeydiyyatdan. Gəl. Başlar içəridə Gəlin qardaş. Asiyə deyə qalmışam. Nə demək ki, 8 olmaz. Sən vurma qardaş. Niyə vurma? Mən namizədəm. Namizəsən ki, çox. Hər halda sizdən qat. Hüququn çoxdur, sənin bülletenə əl vurmaq gəlmir. Gəlin qardaşlar, sayın müşahidəsinə gəlsin. Mən də məndə baxıram, mən də istəyirəm, baxmaq istəyirəm. Sayın, siz məni bir nəfər götürün. Sayın bizə baxaq. Artıq o mədəliyyə İndi yubadın baxın nəsəlisiniz. Deyirəm, keçin oturun. Maxmal şey olanda görürsən özün, keç otur. Hər halda axırı qədər nəzərə tutun bu müəllimə. Mən oturmuram burada. Hər halda artıqca gördüm mən sizi. Səs vermə başlayıb. Səs vermənin prosesini. Qozanın məsuliyyətlə burada... Mən də sizə xəbərdarlıq eləmək. Çəkib atacağım aralarınızı. Siz şərait yaratmırsınız. Səs vermə indi başlayıb. Mən qıraqda o səs vermir. Nə var? Əstağfurullah. Belə şey olar ki, gəlin qaramanlıq içindən çıxdı. Bir verin, bir mən gəlinimdir. Mən su içib gedirəm. Şimdi də laq qoymuşam çıxmağa. Əstağfurullah. Şey, bu nə deməkdir? Mən başqa bir şey edəcəm. İndi sən başqa bir yerdə görürsən, cavab yarın. Sən mənə nə qorxan? Sən mənə nə qorxan? Qorxsan mənə. Qorxsan qorxsan mənə. Nə qorxsan? Mən sən görürsən. Mən sən bu məsələdə ən oranı qarışdıran insan mənəm. Görəsən niyə gedir? Ay qardaş, mən də gedirəm. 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 Bir dəqiqə, müstəqiləm, mənim ixtiyarım var ki, soruşam, nə boş verir? Bir sözü, nə deyirsən? Soruşmusun? Yox, bir dəqiqə. Siz soruşmusun, burada bulunsun, mən onu kamerada görürken. Siz bunu təhlil misiniz? Bak, sizin hamınız. Kamerada nə görürüm? Siz hamınız. Bu yoldaşlar. Burada bak, bunun etrafında, bunun etrafında var, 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 var. O göründü, o göründü. Bütün resulka üzrə. Mən geldim, o görüm ki, nə deyirəm? Tənək olsaydı, onu paylayardım, deyək. Tez gəlsinlər, çağırın. Qardaş. Bir dəqiqə.
Qardaş, mən jurnalistəm, sənin vəsiqanı mən bildim sən neynəmsən, nə iş görmüsən. So, qardaş, bu gün sağalmayacaq onu. Atma ora, atma ora, atma, atma. Qoy bura, qardaş. Aysu, aydınlaşdırın, qoysun sizin yanınızda sədir sizsiz. Siz də aydınlaşdırın, xaric eləm onu sənətini. Aha. Keçin. Keçin bura. Səhət. Yaxın, durun qırağa, xaşır, mən qırağa, mən durmağa haqqım çəkin. Var, mən baxıram, mən sizə çəkin, toxunmuram, xanım. Çəkin, gəldiyiniz. Çəkirəm, sadəcə adla çəkəcəm, orada görünsün. Mən sizə nə edirəm ki? Jurnalist, ay, sağ ol, yaxınlaşdım. Nərman. Burada niyə səs verir, niyə qeyd aparırsınız, xanım? Niyə aparırsınız? Sədir burada yoxdur, hamur gəlir. Sədir buradan duran kimi siz elədiniz bunu? Niyə aparırsınız? Ay, qardaş, bir dəqiqədə, ola bilsin, sən, mən burada olmamışam da, yaxşı, bir dəqiqədə qulaq asın, mən... So, ləğv elin, ləğv elin keçsin. Qoyun bura, məlim, götürün, söz, sıxın, sıxın. Saxta çağırıq yoxdur. Sıxın, heç olmaya uşaqlarınızı fikirləşin. Kadra düştü, kadra düştü. Kaç kişi yer alsın? Ha? Eş, eş, eş. Ama yavaş dökün. Yok. Yani tabii bir şeyler. Yani gördüğün ki. O kadar da olmaz. Narahat olmayın. Kadra düştü, kadra düştü. Vamos. Yok, orada da var. O kadar da olmaz. Səhmişəm, səhmişəm, narahat olmayın. Biz burada boş-boşa dayanmamışıq. İşə gələ də qoyulmaq. Dağar, və Allah eləmə. Allah eləmə. Nə çıxartdı? Kağız. Şikafda kağızdan olabilər. Şikafdan kağız olabilər. Şikafdan kağızları çıxardan qardaş. Gördüm. Mən gördüm. Kadra düşüb, deyib bu qardaş çıxartdı. Hədi, kadr deyə deyə durmuşsun, sən ola kılır, doğru da. Siz narahat olun. Doğru deyə. Mən gözümü sıxdım. Çəkdiyim çəkmişəm. Yaxşı edəmişəm. Müşahidə etmiş, müşahidə eləməlidir qıraqdan.